Ağcabədi rayonunda törədilən qətl hadisəsinin təfərrüatı məlum olub. Reportun xəbərinə görə, hadisə noyabrın 7-sində saat 17 radələrində rayonun Kamil Nəsibov küçəsində baş verib. Belə ki, Ağcabədi rayon sakini 1988-ci il təvəllüdlü Cavid Quliyev tanışı 1974-cü il təvəllüdlü Kərim Sultanovun doğum gününü qeyd etmək üçün onun evinə gedib. Evinin həyətində təşkil edilən ziyafət zamanı Sultanovla Quliyev arasında şəxsi münasibətlər zəminində mübahisə yaranıb. Daha sonra Sultanov Quliyevi ağır formada söyüşlərlə təhqir edib. Quliyev isə ziyafət mərasimindən çıxaraq evlərinə gedib. Quliyev yaşadığı evin həyətindən qayçı götürüb yenidən Sultanovun evinə doğru gedib. Bu zaman küçədə o Sultanovla rastlaşıb. Əlindəki qayçı ilə onun döş qəfəsinə bir dəfə zərbə endirib. Sultanov yaralı vəziyyətdə Ağcabədi rayon mərkəzi xəstəxanasına çatdırılıb. Lakin onun həyatını xilas etmək mümkün olmayıb. Yaralı xəstəxanada ölüb. Faktla bağlı Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Quliyev hüquq mühafizə orqanları əməkdaşları tərəfindən saxlanılıb. Xatırladaq ki, hər iki şəxs evli olub.